Bu şəkila diqqətlə baxın, Azərbaycan xalqı, diqqətlə baxın. Dəyərli həmvətənlər. Azərbaycan əskəridir. Ən çətin hava şəraitində, ən ağır vəziyyətdə xidmət aparır. Evində valideyni elə düşünür ki, oğluna İlham Əliyev yaxşı qayğı göstərir. Müdafiə Nazirliyi əsgərimizə yaxşı qayğı göstərir. Amma əmin olun ki bu hətta bu şəkildə görəndin, hətta bundan da betər vəziyyətdə əsgərlərimiz, hərbi qulluqçularımız xidmət aparır dəyərli vətənlər. Amma gəlin bir dənə baxın. O deputat var idi, o şərəfsiz çıxıb deyir ki, əsgərin vəzifəsi şəhid olmaqdır. Amma bir dəfə görməyəcəksiniz nə İlham Əliyevin nə nazirin, nə deputatın, nə məmurun oğlu gedib. Belə bir vəziyyətdə xidmət aparsın. Onu görməyəcəksiniz. Azərbaycan xalqı ilə öyrəşmişik də, Əliyev hakiməti bizi öyrəşir, öyrəşdirib ki, ömür boyu ancaq kasımın balası belə bir zülmünlə xidmət aparmalıdır vətənin çəşində. Vətəni ancaq belə kasımın balaları zor şəraitdə qoruyur, amma cəfətini o çəkir, səfasını mehriban Əliyev kimi pozğunlar, əxlaqsızlar sürür səfasında. Eləmi Azərbaycan? Bir dəfə özümüzə sual vermədik. O tizlər ərzində bir dəfədə nə olardı? Kasıp normal, kasıp balası normal həyat yaşayardı. Bunu heç vaxt görməyəcəyik. Bilmirəm Azərbaycan xalqı, bu şəkil bilmirəm çoxlarının bəlkə də biraz təsir eldiyə çoxlarına ki baxın. Kasımın balası hansı vəziyyətdə xidmət aparır? Özümüzə sual verəy indi elə deyimmi? Ömür boyu ancaq bax belə. Bu ancaq belə şeylər görürük biz, amma bir dəfə görmədik. Özünüz fikrinə nə danışım? Dilim dodağım da quruyub, söz tapa bilmirəm mən. Ömür boyu ancaq kasıbın evindən şəhid çıxdı. Kasıb belə dağlarda soyuğun altında bürünüb soyuqda xidmət aparır. Nə nədi, nədi? Mehriban Əliyev axımı, cırıqlar, perəşmandovqalar 50 min çantasına pul xərcləyəcəyəm. Hə? Onun fahişə qızlara. Hə? ona görə mən xidmət aparıram Azərbaycan əsəri. Mehriban eləvət kimi prezidentlərin cins orqanına ağzını alan fayşa pozğun kayf eləyəcəyi ölkədən eləcə qızlara kimi, eləcə o nazirin rəvnağın o begoma tarvadı kimi, digər nazirin Əli Nağəvin gəlinini kayf eləyəcək. Eləcə də digər nazirlərin balaları kimi. Düşün Azərbaycan xalqı, düşün.